Gədəbəy Yaylaq Festivalındayıq. Bura festival ərazisidir. İri çadırlar var. Orada qalırlar. Yanındakı balaca çadırlar həm tualet, həm hamam üçündür. Uzaqda yenə başqa qonaqlardan ötürü tualetlər var. Ən vacib hissələri əvvəl deyirəm. Çox da təmiz saxlayırlar hamısını. Yəni, ölmədən əvvəl Azərbaycanda belə bir şey gördüyümə görə xoşbəxtəm. O tərəfdə yığışan adamlar, Yaylaq Festivalının bir logosu var. Böyük ehtimalla onu orada eləməyə çalışırlar ki, sonra dronla çəkiliş olacaq, flashmob kimi bir şey eləyirlər. Qabaq tərəfdə gördüyümüz qamışdan olan hissələr bir sənətkarların olduğu yerlərdir, bir də çayxanadır. Çayın bir çayniki 2 manatdır. Arxada o tüstü çıxan hissədəki qamışdan düzəlmiş yerlər yeməkxanadır. Qiymətlər müxtəlifdir. Kətə 1 manatdır məsələn. Nə pendir, salat belə şeylər 1 manatdır. Kebablar var 3 manata, buğlama var 4.50-yə. Gəlmək istəyənlər üçün deyirəm. Bu isə festivalın girişidir. Orada gördüyünüz çoxlu, bu təcili yardım, yanğın, fövqəladə hallar, o tərəfdə polis maşınları filan var. Bura giriş hissəsidir. Bu 3 dənə rəhli çadır olan yeri yanından girirlər. Girişi daha sonra çəkib paylaşacağam. Burada kənd ərazisidir bu tərəf. Və burada ortadan yol keçir. Bu yol da həm qanlı körpüyə aparır. Birazdan gedib oranı da çəkəcəm. Buradakı bu da özəl çadırlardır. Kamp ərazisi pulsuzdur, onu deyək. Bu qədər. İndi bir detallar olduqca paylaşacağım. Orada böyük bir səhnə var. Bugün saat 5-də açılış mərasimi olasıdır. Arxada at oyunları üçün xüsusi ərazi var, seçilmiş. Onu oyunlar vaxtı çəkəcəm. 3 gün ərzində festivalın proqramına baxanda çox maraqlı proqram var. At üstündə belə maraqlı ənənəvi oyunlar və s. milli yeməklər, o odun alovunda bişmiş buğlamalar nələr-nələr. Belə proqramı var. İndi alındıra bilsələr, bura kimi bir iki xırda detalı saymasaq çox qəşəng gəlibdir. Detal dediyim, məsələn, böyük çadırların içərisində dəri döşənibdir. Dərilərdən biraz iyi gəlir çadırın içərisində. Tam şey olmuyub, təmizlənməyibdir dərilər. Kiçik elə bir iki detay var. Bunlar xaricində ərazi çox qəşəngdir. Atmosfer superdir. Ərazidəki xüsusi müxbiriniz Fərid Mustafayev. İndi festivalın rəsmi açılışı olasıdır. Oradan, o başdan bura qədər hamısı avtomobillərdir. Parking area. Oradan kəndin girişi. Sonra bu tərəflər düşərgə üçün free camping area damısı. Çadırlar var. Bu qədər çadırı görmək sevindirici bir şeydir. İndi gedirik əsas festival hissəsində. Bura təpənin üstüdür. Festival hissəsi aşağıdadır. Az öncə dedilər ki, biz görmədik çox qarşıqı. Dedilər ki, Bilal Ərdoğan gəlibdir. Bizim reisin oğlu. İndi orada yenə rəsmi qonaqlar da gəlir. O tərəfdə görünür. Bu qədər adam var. Minlərlə avtomobil var. Minlərlə. Gözlənti 6000 nəfər idi. Yəqin ki, o qədər adam olar bəlkə də. Bütün ərazi. Bu gün festivalın ikinci günüdür. Səhər hazırlıqlar gedirindi. Hələ ki, ərazi boşdur. Bu isə yeməkxana hissəsidir. Bura çayxana hissəsidir. Çay 2 manatdır bir çaynik çay. Bələ, gəlmək istəyənlər nəzər alıb sonra gəlsinlər. Deməli, festivaldan bir gün əvvəl gəlmişdik biz. Qiymətlər aşağı idi. Bir, məsələn, kətə 1 manat idi. Dünən 2-yə qalxdı. Bura festivalın yeməkxana hissəsidir. Burada qutab demirlər, kətə deyirlər bu tərəfdə, kətə var. Orada da çoxlu maraqlı fərqli-fərqli yeməklər var. Menyu tərəfdədir, bu KFC-dəki kimi kassaları belə var. Zakazı verirsən, nömrə verirlər, gözləyirsən. İndi adam bu qədər çoxsa, hər halda gözləmə müddəti 45 dəqiqə, 1 saatca dolar. Sonradan gətirib afçanlar özləri verirlər. Bu qədər maraqlı. Buğlama filan da var, hələ dadına baxanmamışam. Sabahı gözləyirəm. Və bugün 28-idir, gün ortadır. Festivaldan çıxırıq daha. Zeyrəz Beyovun cəngisi ilə sağollaşırıq.